İyulun 29-da Beynəlxalq Mətbuat Mərkəzində Borçalı İctimai Cəmiyyətinin Mətbuat Konferansı keçirilib. Mətbuat Konferansını Cəmiyyətin sədri Zəlimxan Məmməli açaraq, İyulun 26-sında Gürcüstanın Dmanisi rayonunda hər il keçirilən Borçalı Türklərinin Elət Bayramının keçirilməsinə törədilən maniyələr, Türkiyə və Azərbaycan bayraqlarına qarşı sayğısızlıq edilməsi ilə bağlı danışaraq, Borçalı Cəmiyyətinin bu olayla bağlı nigarançılığını ifadə etmişdir. Bugünkü bizim Mətbuat Konferansı 8-ci Elat Bayramı dediyimiz Azərbaycan ictimaiyyətinin də bildiyi 2009-cu ildən əsası qoyulan tədbirin baş tutmaması ilə bağlıdır. Və hətta qismən baş tutmuş da demək olar. Amma mahiyyət etibarilə ciddi proseslər baş verib bununla bağlı cəmiyyəti məlumatlandırmaqdır. Borçalı İctimai Cəmiyyəti 2009-cu ildən 16-cı ilə qədər bu layihəni dostluq, barış, sülh layihəsini təqdim elədi. Gürcüstanın o zamanki iqtidarı da, cəmiyyəti də zaman-zaman bu platformanı qəbul edilər. Gürcü ziyalıları, siyasi hakimiyyət nümayəndələri, mediyası, o cümlədən Azərbaycanın, Türkiyənin mediyası diqqət ayırdı və bugün demək olar ki, bu tədbir dünya borçalılarının bir toplantı yerinə, o cümlədən dünya türklərinin bayramlaşma yerinə çevrilibdi. Artıq diqqət ora qədər gedib ki, Sulduz vilayətindən böyük heyətlər gəlir, Güney Azərbaycandan. Sulduzlar bildiyiniz kimi Borçaldan zamanında miqrasiya eləmiş Borçal türkləridir. O cümlədən Türkiyənin Kars, Ərdahan, İqdır, Sivas və digər yerlərdə kompakt halda yaşadığı yerlərdən insanlar gəlir. Siyasət adamları, bilim adamları, media mənsubları bu tədbirə təşrif buyururlar. Və heç zamanda bu tədbirlərdə Gürcüstan dövlətçiliyinə, Gürcü xalqının mədəniyyətinə, Cənubi Qafqazın bütövlüyünə, o cümlədən Azərbaycan-Gürcüstan münasibətlərinə xələl gətirəcək nə fikir sahibi, nə niyyət sahibi, nə əməl sahibi olmamışıq. Bu bir mənalı belədir. Bu sadəcə Cənubi Qafqazda Azərbaycan-Gürcüstanın təhdid edən qüvvələr də eynidir. Demokratiya yolunda inkişaf etmək istəyirlər. Avropa ailəsinin bir üzv olmaq istəyirlər. Və bunların hər ikisinin Avropaya açılan qapılarından biri Türkiyə hesab olunur. Türkiyə NATO-nun üzvüdür. Təhlükəsizlik məsələləri baxımından Azərbaycan və Gürcüstanın müəyyən mənada qarantılı inkişafı üçün ciddi amillərdən biridir. Və biz bu baxımdan Türkiyə, Azərbaycan, Gürcüstan strateji tərəfdaşlığına ictimai dəstək platformu kimi təqdim edirik Elat bayramını. Təəssüflər olsun ki, 2012-ci ildən Gürcüstanda indiki hakimiyyət, mövcud olan İvanişvili hakimiyyəti gələndən sonra ilk anlardan, biz bunu zaman-zaman mətbuata bildirməmişik, amma o anları, o gərginlikləri yaşamışıq. Açıq şəkildə bir destruktiv baxış oldu, agresiv baxış olub. Hər il, 2012-ci ildən, hər il Elat bayramının keçirilmə anı 25-i, tutaq ki, iyulun 25-i axşama qədər gərginliklər yaşamışam, özüm birbaşa hadisə yerində olaraq. Bunu mediyadan gizlətmişik, bilərəkdən ki, bu gərginlik yaratmasın və nəhayət nail olmuşuq buna. Hər zaman da bu tədbirin baş tutmaması üçün Gürcüstan hakimiyyəti müəyyən bəhanələr və öz təbirləricə yanaşsaq, dırnaq arası bəhanələr axtarmağa başlayıblar. Deməli, Elat bayramına nə cür kölgə salaq? Birinci, 2012-ci ildə gələn kimi, güya ki, bizim nümayəndələr Dumanisinin rayon göstəricisini sındırıblar. Mən də təbii ki, görüşlərimiz olur, daxili işlər orqanının əməkdaşları, yerli bələdiyyə və icra hakimiyyəti başçıları ilə deyirəm ki, bir faktınız varsa, o insanı ifşa eləyək. Cəzası mənəvi tərəfdən bizə nə düşür, onu verəcəyik. Əgər bizim tərəfdaşsa və yaxud da üzvdürsə, hüquqi tərəfdən də hüquq orqanları var, Gürcüstan var, buyurun. Hətta mən rəsmi şəkildə Gürcüstanın həmən orqanlarını müraciət eləmişəm. Bu faktlar təsdiq olunarsa, iddialar, bu insanların ən yüksək cəzaya layiq olmasını təklif eləmişik. Cinayət işi açılıb və cinayət işinin gedişinə, istintaqın gedişinə bütün gücümüzlə yardım etmək istəyimizi bildirmişik. Təəssüflər olsun ki, nə cinayət çaşıblar. Sadəcə, subyektiv bir mülahizə ilə bizimkilər sındırıb. Ehtimal eləyirlər. Mən də təbii ki, ehtimal eləmişəm ki, bunu sizinkilər
təxribat olaraq bizi gözdən salmaq üçün sındırıblar. Hətta onu rəsmi olaraq bəyan diləmişəm. Bu da mənim ehtimalım. İkinci, hər zaman kimsə, təbii ki 10 min nəfər əgər iştirak edirsə, iki nəfər orada ağıldan biraz geri də ola bilər, təxribatçı da ola bilər. İki nəfər davə elədi deyir, yəni mübahisə elədilər, filan edilər. İşçilər sərxoş oldular. Yəni onun məsuliyyətini borçalı cəmiyyətim daşımalıdır. Əgər 10 min nəfərin içərisində iki nəfər hüquq qaydalarını pozursa, ictimaiyyə sayışı pozursa, sizin hüquq mühafizə sisteminiz var, zəhmət çəkin, bunu zərərsizləşdirin. Ümumi deməli ansambla mani olmasın, bunları demişik zaman-zaman. Və yaxud da növbəti ildə güya ki, insanlarımız həmən ərazini çirkiləyirlər, ekoloji qaydalar pozulur. Təbii ki, müəyyən burada həqiqət var, etiraf eləməliyəm. Böyük kütləvi tədbirlər dünyanın harasında olmasından asılı olmayaraq, kütləvi tədbirdən sonra müəyyən mənada deməli, gigiyenik qaydalara əməl olmaq, təmiz işlər aparılması üçün xidmət orqanları var. Gürcüstanın, Dumanis rayonunun müvafiq orqanları, konkret halda kommunal xidmət idarəsi ilə hətta müqavilə bağlamışıq, tələb olunan vəsaiti vermişik, hətta artıqlaması ilə vermişəm, bunu mən vermişəm ki, təki orada təmizlik məsələsinə riayət edin. Amma onun səhər suyunu razılaşmışıq, müqaviləmiz var, hər şey yerində, eyni zamanda arxayın olaraq ki, hər şey gözəldir, gedirəm ki, deməli, necə var, elə qalır. Oradan ilk bəyanatımı orada vermişəm 2014-cü ildə. 2014-cü ildə bəyanatdan sonra operativ olaraq bu məsələni həll eləyiblər. Yəni, bir siyasi müstəviyə gəldi ki, bu bilərəkdən təxribatdır da. Pulunu vermişəm, xidmət orqanları gəlsin, bunu təmizləsin. Nəhayət, bizim bunun sonu gəldi bir günləri mənim və məndən öncə isə, deməli, Qaraçöp El Məclisinin başqanı Salman Burğuzlunun Gürcüstana giriş yasağı məsələsi ortaya gəldi. Müxtəlif şayələr buraxdılar. Gəh, hüquq pozuntusu oldu dedilər. Gəh, hər hansı nəyisə var. İndi sadə cəmaatın içərisində müxtəlif şayələr yaymaq çox rahatdır. Təbii ki, biz onun hüquq məsələsi olmadığını, hər hansı bir formada Gürcüstanla hüquq pozuntusu halına yol vermədiyim, bəyan elədim. Hər hansı gürcü ilə, gürcü məmuru ilə, kimlənsə ortaq işim yox, gücüm yox, alışım yox, verişim yox bu bəyanatları verdim. Və təbii ki, mənim Gürcüstanın dövlətçiliyini təhdid edən fikrim də yoxdur. Bir dənə fikrimi bu vaxta qədər hər şey yazılır, dövrü mətbuatda, sosial şəbəkələrdə birini qoysunlar ortaya ki, təhdid edici bir fikir səsləndirmişsən, sən ona görə yasaq elədik. Və nəhayət nə baş verdi? 2016-cı ildə, yəni 2015-ci il, 7-ci il hatta, artıq mən yoxam, orada mənim çıxışma yasaq qoymaq və ya da video çıxışma, audio çıxışma, hər hansı bir formada soydaşlarımızı təbii çıxışına yasaq qoymaq cəhdləri oldu. Təbii ki, bizim yenə də üzvlərimizin, soydaşlarımızın iradəsi ilə o məsələ həll olunmadı və hakimiyyətin iradəsinin əleyhinə olaraq bizim orada təbrik çıxışımız oldu. Bu il isə bir mənalı şəkildə əvvəldən bunu atırdılar. Elat bayramı olmayıb, Dumanisoba olacaq. Yəni, Dumanisoba dediyim ki, bunu bilməyənlər üçün, Dumanisoba, Tbilisoba, bu cür bayramlar, Georgioba, bunlar gürcü bayramlardır. Gürcü mədəniyyətinin təbliği ilə məşğul olan, əskidən olan mədəniyyətin nümunələri, nümayişi, bir şənlik bayramıdır, piknik bayramıdır. Biz hər zaman, mən özüm Qax rayonunda keçirilən o tədbirdə may ayının 6-sı, 7-sində olur hər il. Əksəriyyətində iştirak eləmişəm, bir-ikisi istisna olmaq şərti ilə. Hər zaman da təbrik eləmişəm. Onların qaydasına uyğun olaraq, hətta rituallar var, onları həyata keçirmişəm, dostluq rəmzi olaraq. Bu Dumanisoba bayramını gürcü bayramıdır. Elat bayramı. Adı da belədir, Borçalı Türklərin Elat Mədəniyyəti günü, Elat bayramı. Yəni, bir artıq orada yaşayan soydaşlarımızın mədəniyyətinin təbliğidir. Elat ənənələri bildiyiniz kimi Borçalıda geniş yayılıb və o mədəniyyətin elementlərinin nümayiş olunması, insanların sevinməsi, bayramlaşması, cıdır yarışıdır, güləş yarışıdır, musiqi proqramlardır, ödül törənləridir. Bunların hamısı insanları yaxınlaşdıran, insanları birliyə dəvət eləyən, Gürcüstan dövlətçiliyinə dəvət eləyən, etnik separatçılığa qarşı, radikal yanaşmalara qarşı insanları səfərbər eləyən və hər zaman dövlətçilik şüurunun aşılanmasına dəstək verən bir layihədir. Bu il isə konkret bu ehtimallar var idi və bir də bir qrup görüşdü qubernatorla, orada da məsələ belə qoyuldu ki, yəni Elat Dumanisoba bayram eləyəcəyik. Amma bizimkilərin təkidi ilə görə, bizim buradan gedənlərin Elat Dumanisoba eləyiblər, yəni bir hibrid qururlar, çox utanç gətirən bir şey. Təbii ki, bizim nümayəndə heyət getdi. İndi Rüfət bəy o barədə sizə məlumat verəcək. Nəhayət bizim, deməli, uzun, indi Rüfət bəy məlumat verəndən sonra o filmə də baxarıq.
bütün vasitələrlə biz maksimum dözümlü davranaraq hansı güreslər dedi etməyin tərəfdarı olduq, idarə heyətində bir neçə dəfə müzakirə olundu. Biz onlara hər bir heç bir əsas verməyəcəyik. Üç dövlətin bayrağı olmalıdır. Ənənəvi səhnə tərtibatımız olmalıdır. Bu artıq simvollaşıb. Gürcülər açılış eləməlidirlər. Qubernatordur, kimdir? Gürcü məmurları salamlamalıdır bizi. Biz də ondan sonra bir rəsmi protokol çıxışlarımız var. Ödül töreni olmalıdır, cıdır olmalıdır. Bundan da musiqi proqramı olmalıdır. Musiqi proqramına da bir gürcü folkloru, bir Azərbaycan folkloru. Hətta buna qədər biz bunların bir mədəniyyətlərin qovuşma məkanı olsun dedik. Amma ən son anda artıq səhnə tərtibatı fərqli bir görkəm aldı. Dumani soba bunun Elat bayramına daxil yoxdur. O cümlədən hətta müəyyən gürəslər var, onu Rüfət bəy deyəcək. O gürəslərə qədər biz gedəndən sonra artıq Türk bayrağının, Türkiyə bayrağının endirilməsi məsələsi ortaya gəldi. Və təbii ki, Türkiyə bayrağının indiki zamanı, xüsusilə indiki gərgin dönəmdə endirildiyi bir məkanda mən Türk olaraq orada olmağı özümə həqarət bilərdim. Öz şəxsiyyətimə, öz soyuma, öz kökümə, öz milliliyimə həqarətli yanaşma ola bilərdi. Və mən orada təbii ki, və Azərbaycan bayrağı Türk bayrağının endirildiyi yerdə də ola bilməzdi. Bu bir mənalı belədir. Burada dostluqdan danışılırsa, bunun aydın bir adı var. Türkiyənin hər zaman Gürcüstanın dövlətçiliyin yanında olub, Azərbaycan dövləti hər zaman Gürcüstanın yanında olub, bir başqa baxış varsa onu qoysunlar və mənim bayrağıma elə həqarətli yanaşmaq olmaz. Və təbii ki, bizim nümayəndə heyəti və təşkilat komitəsinin orada təmsil olunan üzvləri Ramiz Həsənovdur, Sabir Aşrovdur, Qiymət xanım, Rüfət Muratlı və digər bəylərimiz çox prinsipal, aydın bir mövqe. Hətta Güney Azərbaycandan gələnlər, o cümlədən bizim Türkiyədən gələn qonaqlarımızın mütləq əksəriyyəti bir mənalı deyim, aydın ziyalılarımız ortaq bir mövqəni qoydular və təbii ki, belə bir həqarətli bir yerdə iştirak edə bilməzdilər. Müəyyən rituallarla oranı tərk ediblər və indi isə Azərbaycana o Dumani Soba bayramını Elat bayramı kimi sırma cəhdlər var. Təəssüflər olsun ki, orada bizim Allah rəhmət eləsin İsmail Şıxıya, sapı özümüzdən o balta deyirlər, nətər olur. Hər halda müəyyən mənədə şəxsiyyətini, milliliyini, dəyərlərini itirmiş 5 günlük dünya üçün yaşayan insanlarımız məmur sifətində, başqa bir sifətdə onu sırmaq istəyirlər Azərbaycan cəmiyyətinə. Artıq qubernator çıxış eləyir, deyir, bu Dumani Sobadır. Rayonu rəhbərliyi çıxış eləyir, Dumani Sobadır. Bizimki isə bunu Elat kimi sırmaq istəyirlər. Azərbaycan cəmiyyətini aldatmaq olmaz, millətimizi aldatmaq olmaz, soydaşımızı aldatmaq olmaz. Haqlı olaraq soydaşımız ciddi şəkildə təpkisini göstərməkdədir. Sosial şəbəkələrdə yəni izləyənləriniz var və haqqı söyləyirlər, düzü söyləyirlər. Hətta bizim əleyhimizə olan, şəxsimin əleyhinə olan müxtəlif səbəblərdən o adamlarda da bir vicdan oyanır ki, elə deyil, belədir. Yəni, iki toplaq, iki bərabər döl deyilir. Bu, Elat bayramı ayrı. Biz təbii ki, Gürcülərin, Dumani Soba, digər bayramlarının mütləq tərəfdarıyıq. Dəvət olunsa, böyük məmniyyətlə iştirak eləyərik. Fərqli cür daha gözəl iştirak eləyə bilərik. Amma bizim soydaşlarımızın bayramını başqalaşdırmaq, adını mənimsəmək, mahiyyətini mənimsəmək, bu bizim mədəniyyətə həqarətdir. Azərbaycan və Türkiyə Gürcüstan dostluğuna saygısızlıqdır. Etnik kimliyimizə sağlam olmayan münasibətdir və bizim soydaşlarımıza ikili bir münasibətin təzahürüdür. Mən əvvəl dedim, mənim ora yasaqlanmağımın kökü bu dəfə bilindi ki, deməli, orada mənim hüquq pozuntusu deyil, sadəcə bu ideyanın müəllifi olaraq, o cəmiyyətin sədri olaraq bu fədakarlığın cavabıdır. Gürcülər tərəfindən agresiv, müəyyən məndə eqayist bir tərzdə. Təbii ki, biz əvvəllər kifayət qədər hamı bilir, toponimlər dəyişdirilib, saxtalaşdırılıb. Toponimləri belə eləyiblər. Yəni, Türk toponimlərinin başqalaşdırılması Türk milli şuurunun öləzməsi deməkdir. Biz isə bu başdan deyim, borçalı cəmiyyəti buna baxmayaraq, təbii ki, Gürcüstanın yerli hakimiyyətini qınayır, siyasi hakimiyyətini qınayır, yerli hakimiyyət, siyasi hakimiyyətin bir qoludur və onlardan bu baş verən özbaşınalığın, nəticələrin aradan qaldırılması, onun günahkarların cəzalandırılması, üzə çıxması və müəyyən mənada da bizim soydaşlarımızın o borçalı cəmiyyətindən üzrxahlığa qədər bir istək qoyur ortaya və haqlı olaraq. O cümlədən Türkiyə və Azərbaycan bayrağına etimadsızlıq bir rəsmi adamlar tərəfindən göstərildiyi halda biz təbii ki, Gürcüstanın Xarici İşlər Nazirliyindən o cümlədən istəyimiz olacaq ki, buna aydınlıq gətirsinlər. Türkiyə Xarici İşlər Nazirliyinə müraciətimiz olacaq, Azərbaycanın Xarici İşlər Nazirliyinə müraciətimiz olacaq. Digər Gürcüstanın dövlət orqanlarından, konkret halda prezidentdən və baş nazirdən bu məsələ aydınlıq gətirilməsi istəniləcək. Soydaşlarımıza müraciət hazırlanır. Bu müraciətin mətnində
Bu bizi məyus etməməlidir, bu bir mərhələdir və bu mərhələdə sizə qarşı münasibət, bu indiki siyasi hakimiyyət tərəfindən aydın qoyulub və biz də təbii ki, vətəndaş hüquqlarımızdan maksimum bəhrələnmək istiqamətində səfərbər olmalıyıq. Bu bizim aydın bir müraciətlərimizdir və hər hansı bir formada məni baxmayaraq ki, zaman zaman, haqsız olaraq, biraz da dərinə gedərək, mən biraz da kəskin deyim, Allahsız olaraq, separatçılıqda günahlandıran, bölücülükdə günahlandıran, müəyyən proqramlar hazırlayıblar, məqsəd yönlü şəkildə, Türkiyənin, Gürcüstanın ayrı-ayrı telekanallarında və bunlar qara piyarlıqdır, bunlar gözdən salmaqdır, bunlar etnik zəmində gərginlik yaratmaq cəhdləridir. Onu deyim ki, mən şübhə eləmirəm ki, bu platformda erməni və PKK təmayüllü Kürt mafiyasının işbirliyi gürcülərlə var. Karsda Borçalıların yaşadığı məkanlardan biridir. Karsda deyini proses gedir, Borçalıda deyini proses gedir və bu prosesin ciddi şəkildə dövlətlərimiz arasında müzakirə olunması və daha optimal yolun tapılmasını da istəyəcək. Mən indi sözü birbaşa hal iştirakçısı olan, hal şahidləri olan insanlara verəcəm. Rüfət bəy daha çox orada fəallıq eləyənlərdən, Qiymət xanım deyini ilə hər biri fədakarlıq eləyiblər. Onları da dinləyək, sonra yəni ki, bir sual cavabımız olar və yekun bizim bəyanatımızı təqdim eləyərik. Buyurun bəy. 26 iyula gələn dönəmlə bağlı qısaca olaraq bildirmək istəyirəm ki, biz iyul ayının 15-də Borçalı İctimai Cəmiyyətinin Elad Bayramı üzrə Təşkilat Komitəsinin üzvləri olaraq Gürcüstana yollandıq. Və Qemikarti qubernatoru Cənab Pata Xizanişvili ilə görüş təyin olundu. Gündüz görüşümüz axşama təxirə salındığından biz Dmanisiyaya yollandıq və Dmanisiya rəhbərliyi ilə görüşdük. Və elə ayın 15-də bizə bəlli oldu ki, Elad bayramı ilə bağlı Dmanisiya rəhbərliyinin özünün bir proqramı var və bu proqram Elad'ın fəlsəfəsinə ziddir. Və biz Dmanisiya rəhbərliyi olan görüşdə sonuç ala bilmədiyimizə görə Rustaviyaya qayıtdıq və qubernatorla görüşdük. Çox uğurlu, çox səmərəli görüşümüz oldu və qubernator bizim istəklərimizi eşitdi və qəbul etdi. İstəklərimiz nədən ibarət idi? Bu bayramın Elad'ın fəlsəfəsinə riayət etmək lazımdır. Elad Gürcüstan-Azərbaycan-Türkiyə dostluğunun təcəssümüdür və orada Gürcüstan-Azərbaycan-Türkiyə bayraqlarının dalğalanması və Elad adının istifadə olunması. Elad adından heç cür biz vaz keçə bilməzdik təbii ki. Yəni, Elad adı yoxdursa onun bayramının keçirilməsi, orada olmağımızın da olması absurd görünürdü. Həmin gün biz belə bir razılaşma əldə elədik ki, bayramın adını Dmanisi Elad Dostluq və Mədəniyyət Bayramı elan edək. Dedik, çox gözəl, yəni əslində bu bir daha dostluğumuzun tərənnümü olar, bir daha dostluğumuzun nişanəsi olar ki, həm Dmanisi ilə Elad bayramı. Onsuz biz hər zaman Elad bayramı qeyd edərkən Dmanisi qeyd olunurdu orada məkan olaraq. Və bayraqların asılması ilə bağlı qubernator alqışladı bu məsələni. Hətta himnlərin çalınması ilə bağlı. Şəxsən mən dedim ki, Azərbaycan və Gürcüstan himnləri əgər çalırsa, Türkiyə himninin olması Gürcüstanla onun strateji tərəfdaşı olan Türkiyə arasındakı dostluq tellərinin bir daha möhkəmlənməsinə xidmət eləyə bilər. Qubernator da alqışladı gerçəkdən və qeyd etdi ki, bu çevriliş sonrası da bu bizim bir Türkiyə dövlətinə mesajımız olardı. Çox yüksək atmosferdə keçən görüş elə bu notlarla da sona çatdı. Qeyd edeyim ki, Dmanisi rayonunun icra başçısı, valisi Cənab Barbakadze də həmin görüşdə iştirak etdi. Və həmin görüşdə alınan razılıqların birbaşa iştirakçısı olub, şahid olub. Və biz yüksək əfal ruhiyyə ilə Gürcüstanda olan görüşlərimizi sona çatdırıb, ziyarətlərimizi sona çatdırıb Bakıya qayıtdıq və ayın 24-də yenidən Təşkilat Komitəmizin üzvləri ilə Gürcüstana getdik. O dönəmdə bizim Təşkilat Komitəmizin sədri kimi, yəni Borçalı İctimai Cəmiyyətinin Elad üzrə Təşkilat Komitəsinin Gürcüstan sorumlusu kimi hörmətli aqsaqqalımız Osman Əhmədoğlu onlarla bir neçə dəfə görüşlər keçirdi və həmin görüşlərin sonucu olaraq Osman Əhmədoğlu bir daha əvvəlki fikirlərin təkrarlandığını bizə çatdırdı və biz gerçəkdən təəccübləndik ki,
subordinasiya qaydasında qubernatorun əgər yanında razılıq əldə olunubsa, onun tabeliyində olan Dmanis rayon rəhbərliyi buna riayət etməlidir. Amma biz 24-ü bazar günü olduğuna görə 25-i səhər bir daha Dmanis rəhbərliyi ilə görüş keçirdik və yenidən həmin o önə qayıtdıq, yəni əvvələ qayıtdıq ki, bizi bu bayramla Dmanis idi, siz qonaq kimi gəlib iştirak edəcəksiniz. Yenə də elat məsələsi arxa plana keçirildi. Biz yenə məcbur olduq, qubernatora müraciət eləyək. Axşam saatlarına yaxın biz qubernatorla görüş almağa müəssər olduq və Rustavidə qubernatorla görüşdük. Bir daha razılıq əldə olundu. Bir daha, yəni ayın 15-də əldə olunan razılıq təkrar olundu. Qubernator Qamqabelini, yəni cənab Barbakadzeni aradı və bu barədə müəyyən göstərişlərini verdi və cənab Barbakadze, Dmanisi rəhbəri, dedi ki, səhər biz həmin Elat banerinin asılması ilə bağlı və bayraqların taxılması ilə bağlı lazım işləri görəcəyik. Səhər saatlarından biz və bizim ekip Armudlu yaylasında oldu. Saat 9-a qədər onlardan kimsə gəlmədi. 9-da mən bizim təşkilat komitəsinin üzvü, eyni zamanda Elatın keçirilməsi üzrə məsul şəxslərlə, Nadir bəylə danışdım və qərar aldıq ki, biz artıq səhnənin tərtibatına başlayaq, çünki artıq razılıq əldə olunub, qubernator bununla bağlı razılıq verib, mümkün deyil ki, hər hansı bir yenə fikir ayrılığı ola bilər. Və biz ilk öncə Gürcüstan, Azərbaycan və Türkiyə bayraqlarını ora taxdıq, amma bizim üçün səhnənin yarısı üçün ayrılan, baner üçün, yəni elat baneri üçün ayrılan hissəni saxladıq, taxmadıq ki, onlar da gəlsin, hörmət əlaməti olaraq biz bərabər bu işi görək. Nəhayət saat 10 civarlarında onlar gəldilər və gələn kimi də ilk öncə Türkiyə bayrağını, sonra Azərbaycan bayrağını endirdilər səhnədən və bu dünənki razılaşmanı açıq-aşkar şəkildə pozaraq və eyni zamanda bizim banerin səhnədə yer almayacağını bir daha bizə bəyan etdilər ki, və öz banerlərini açdılar, o banerdə də elatla bağlı heç bir işarə yox idi. Sonra bizə qeyd elədilər ki, sizin baneri bir guşəyə vura bilərik. Amma bir şərtlə, banerin üzərində olan borsalı türkləri ifadəsi götürülməlidir. Biz Bakı ilə danışdıq, biz öz idarə heyət üzvlərimizlə, yəni həm borsalı cəmiyyətinin Bakıda olan idarə heyət üzvləri ilə, həm sədrimizlə, həm də oradakı təşkilat komitəsi üzvləri ilə bu qənaətə gəldik ki, bayramın keçirilməsi üçün müəyyən mənada güzəştə gedək, borsalı ifadəsini biz Gürcüstan ifadəsi ilə oradaca o ifadəni, Gürcüstan ifadəsini kəsib hazırlayıb, borsalı ifadəsinin üzərinə taxdıq ki, yəni bu qədər biz güzəştə getdik ki, heç olmasa bayram təxirə salınmasın. Sonucda bizim banerin hazırlanması üçün bizə hər hansı bir imkanlar nəzərdə tutulmadı. 11-12, 11-15 civarında onlar taxta parçaları gətirib təqdim etdilər. Həmin taxta parçaları ilə də həmin baneri taxmaq qeyri-mümkün idi. Nəhayət biz baneri qaldırmaq hazırladıq öz imkanlarımız hesabına və qaldırmaq məqamında yenidən orada borsalı cəmiyyətinin emblemi üzərində olan borsalı sözünün belə oradan götürülməsinə israr etdilər və bu artıq bizim üçün hər hansı bir güzəş limitinin dolması anlamında idi. Və biz idarə heyətinin üzvləri, eyni zamanda təşkilat komitəsi üzvləri olaraq orada bir mənalı şəkildə bu qərara gəldik ki, bu bayramda elatla bağlı ola biləcək, yəni elatın fəlsəfəsinə uyğun ola biləcək hər hansı bir element belə yoxdur. Ona görə bizim bu bayrama yalnız uğurlar diləməkdən başqa yolumuz qalmır və Azərbaycan bayrağının, Türkiyə bayrağının orada asılmasını istəməyən, üstəlik elat embleminin üzərində olan Azərbaycan-Türkiyə güz birlikdədir, burada müşahidə edirsiniz. Onun da üzərini örtmək belə, heç olmasa deyirdik, orada bayraqlarımız var. Onun da üzərini örtmək bizdən tələb olunduğu bir ortamda biz elat bayramını keçirə bilmərik. Və orada biz kənara çəkildik, çox sivil qaydada öz bəyanatımızı verdik. İndi həmin bəyanatı biz hazırlamışıq, həmin bəyanatı sizə təqdim edəcəyik. Ondan sonra biz bəyanatdan sonra elatın fəlsəfəsinə uyğun olaraq, elat ənənəsinə uyğun olaraq yallı getdik. Və çox sivil qaydada, heç bir qarşıdurma yaratmadan biz Armudlu yaylasını tərk etdik və Dmanis Oba bayramına da uğurlar dilədik. Mən xahiş edirəm ki, həmin videonu hazırlayıb dostlara təqdim edək və
Bir daha siz de medya mensupları olarak şahit olun ki bizim oradaki beyanatımız hansı prensipler üzerinde kurulmuştu. Buyurun. Artı 8. Nöbetçi Borsal İstimai Cemiyeti olarak gördüğünüz bu mekanda, Müqəddəs Armudlu Yaylasında dünya türkləri, eyni zamanda Azərbaycandan, Gürcistan insanları, vətəndaşları toplaşaraq Elat bayramına, Elat şənliyinə toplaşır, Borsalı türklərinin Elat bayramına toplaşır. Bugün də məhz 26 iyul tarixində Türkiyədən, Güney Azərbaycandan, Azərbaycan Respublikasından və Gürcistanın ayrı-ayrı nöqtələrindən Azərbaycanlı, Gürcü, Anadolu türkü bura toplaşaraq məhz Elat təntənəsində toplaşdı. Elat öncəsi biz Köyüm Kartli qubernatoru və eyni zamanda Dmanis rayon rəhbərliyi ilə arzı müzakirələr apardıq və müzakirələrimizin sonucu bu oldu ki, eyni zamanda Dmanis əhalisinin də istəkləri nəzərə alaraq Elat bayramı ilə yanaşı Dmanis əhalisinin də Dmanis oba keçirdiyi bayram burada keçirilsin. Amma Elat müqəddəsliyi qorunsun, Elat adı qorunsun, Elat borsal türklərinin Elat dostluq və mədəniyyət bayramı kimi biz bunu keçirək. Yəni Dmanisi Elat dostluq və mədəniyyət bayramı. Sonuncu dəfə 25 iyunda cənab qubernator Pata Kızanişvili ilə olan müzakirələrimiz də məhz bu yöndə idi və Pata Kızanişvili çox dəyər verdiyimiz insan bizim Elat bayramının, Borsalı İctimai Cəmiyyətinin illərlə 8 ildir ki bu məntəqədə, bu Armudlu yaylasında keçirdiyi Elat bayramının bu banerini məhz səhnədə asılmasına və Elat şənliyinə dəvət olunanları bir daha Elat bayramımız mübarək olsun deyə şüarı ilə dəvət etməyə biz onunla razılaşdıq. Lakin bugün səhərdən Dmanis rayon rəhbərliyi bizim bu banerin orada asılması ilə bağlı artıq ikili standartlarla davrandı və arxa deməli səhnədə bu banerin asılmasına icazə vermədi. Böyürdə də həmin banerin üstündən Borsalı adının götürülməsində israrlı oldular və biz Borsalı İctimai Cəmiyyəti dəfələrlə etdiyimiz güzəşlərə baxmayaraq öz milli məsələmizdə, millətimizin mədəniyyət məsələsində bu məsələdə güzəşdə getməməyimizi bir daha bəyan edirik və elan edirik ki, bu şəraitdə, bu şərtlərlə 8-ci Elat bayramını keçirmək mümkün deyil. Burada Dmanisova bayramı keçiriləcək. Bütün bayramda iştirak edənlərə uğurlar diləyirik. Amma biz Borsalı İctimai Cəmiyyəti olaraq 8-ci Elat bayramının keçirilməsi ilə bağlı bizim çağrışımıza gələn insanlara qədəmlər mübarək olsun deyirik. Sağ olun, Türkiyədən gəldiniz, Azərbaycandan gəldiniz. Amma bugün 8-ci Elat bayramını bu şərtlərlə keçirmək mümkün deyil. Burada bayram eləyənlərə, Gürcü xalqına bu bayramda uğurlar diləyirik. Amma biz 8-ci Elatı başqa şəraitdə, başqa fəzada keçirəcəyik. İnşallah Azərbaycan, Gürcüstan və Türkiyə dostluğuna Elatın başqa bir tövbəsini təqdim edəcəyik. Çünki Elat, Gürcüstan, Azərbaycan, Türkiyə dostluğunun təcəssümüdür. Bugün burada Azərbaycan bayrağına, Türkiyə bayrağına yerli hakimiyyət orqanları tərəfindən olan münasibət bizim Elatın fəlsəfəsindən onların uzaq düşdüyünün şahidi olduq. Halbuki cənab qubernator dünən Türkiyə bayrağına, Azərbaycan bayrağına böyük saygı göstərmişdi. Bütün bu halları nəzərə alaraq 8-ci Elat bayramının keçirilməməsi ilə bağlı öz soydaşlarımıza, bu bayrama gələnlərə Borsalı İctimai Cəmiyyəti adından bəyanat veririk və bildiririk ki, bugün burada Dmanisova bayramı keçirilir və bu bayramı da biz təbrik edirik. Orada yallı gedib və oranı tərk elədik və ondan sonra da olan hadisələr göz önündədir. İndi cəmiyyətin bəyanatı hazırlanıb, Borsalı İctimai Cəmiyyətin bəyanatı. O bəyanat sizlərə də təqdim olunacaq. Bizim məqsədimiz Elat ənənəsinin davam etdirilməsidir və bu məsələ ilə bağlı, Elat bayramının keçirilməsi ilə bağlı ortaya atılan provokativ addımlara Gürcüstan hakimiyyətinin tez bir zamanda reaksiya verməsidir və Gürcüstan hakimiyyətindən bununla bağlı bir cavab gözləyirik. Bu da öz bəyanatımızda öz əksini tapacaq. Borsalı İctimai Cəmiyyətinin İdarə Heyətinin üzvü Qiymət Məhərrəmli Armudlu yaylasında baş verənlərlə bağlı media mənsublarına ətraflı açıqlama verdikdən sonra cəmiyyət təmsilçiləri jurnalistlərin suallarını cavablandırıblar. Halbuki Borsalı çox böyük bir eldir. Türklərin kompakt yaşadığı, 500 mindən yuxarı bir ordunun yaşadığı, yəni insan ordusunun, türk ordusunun yaşadığı bir diyardır və burada onların tam haqlıdırlar ki, öz bayramlarını yığışıb keçirsinlər.
yəni heç bir siyasi olsun, siyasi yönündən ya dövlətçilik baxımından heç bir əksikliyi olmayan bir bayramdır. Yəni bu 8 ildir artıq 8-incisi bu il keçirilməli idi. Çox yüksək səviyyədə keçirilən bu bayramı artıq beynəlxalq, yəni uluslararası bir status almış bayramı idi. Lakin onların qısqanclığı burada da özünü göstərdi və zaman zaman onların Borçalı toponimlərini dəyişdirməklərinə bu bir sübut idi ki, bu özünü göstərdi ki, onlar necə qısqanclıqla yanaşdılar və son olaraq Borçalı türklərinin çox əziz özlərinə doğma saydığı bir bayramı da onların əlindən almağa səy göstərdilər. Lakin Borçalı türkləri hər yerdə özlərini də yəni bildirdikləri kimi bu bayramı heç də əldən vermək niyyətində deyil. Çünki Elat onların dədə-baba bayramıdır. Dədə-baba adət-ənənəsini özündə ehtiva etdirən bir bayramdır və çox güman ki Gürcüstan hakimiyyəti bu səhv addımını yəni özü başa düşüb özü də yəni məsələni öz yoluna qoyacaq yoxsa bu çox böyük problemlər yarada bilər. Artıq türk dünyası buna qoşulub və bu yöndə mən öz soydaşlarımızı bu məsələyə ciddi münasibət bildirmələrini və bizimlə həmrəy olmağa çağırıram. Burada bu tədbirdə həm Türkiyə Böyükelçiliyinin təmsilçisi, həm TİKA sədri, Gürcüstan nümayəndəsi, o cümlədən Azərbaycan səfirliyinin, Gürcüstandakı Azərbaycan səfirliyinin müşaviri, müavini iştirak edib. Onların gözünün qabağında baş verib bu şeylər. Biz təbii ki, bunu hər hansı bir formada gərginləşdirməyin əleyhinəyik və indiki zamanda heç bir şərt xalqlarımız və dövlətlərimiz arasında gərginliyi diktə eləmir. Biz qonşuyuqsa qonşu kimi davranaq, dostluqsa dost kimi davranaq, soydaşıma yuxarıdan aşağı baxmaq, ona həqarətlə yanaşmaq, onun mədəni tədbirini yasaq eləmək və 365 günün içərisində məhz 26-sına dumanı sola salmaq həm beynəlxalq hüquqda, həm ümumiyyətlə çağdaş zamanımızda mədəni tədbirlərə geniş işıqlar, yaşıl işıq yandırıldığı bir yerdə qırmızı işıq yandırmaq Gürcü demokratiyasına uyğun gələn deyil. Gürcüstanın imicinə də və bizim xalqlarımız arasında normal münasibətlərə də kölgə salmaq cəhdidir. Şüurlu şəkildə özdə. Və Gürcüstan tərəf bizi ittiham eləyir. Biz güya siyasiləşirik. Hələ bu vaxta qədər ittihamlarından biri də odur. Heç bir siyasi prosesə qoşulmadı. Həm Azərbaycan, həm Gürcüstanda. Yəni, yadınızdadırsa, mən hətta Azərbaycanda prezident seçkilərində bir tərəfli qaydada bəyanat verdi ki, biz heç bir siyasi partiyanın, blokun əlavəsi deyilik, hər kəsin seçki azadlığına hörmətlə yanaşır. Mən özüm kimə istədim səs verdi, bir başqası kimə istədi səs verdi, o bizim aramızda hər hansı sorun yaratmalı. Və deyək ki, onların müxalifət partiya millət vəkilləri var, Azər Süleymanov, tanıyırsınız. Azər Süleymanovun aktiv fəaliyyətinə, xüsusilə Gürcüstan parlamentində da erməni məsələsi ilə bağlı, Dağlıq Qarabağ məsələsi ilə bağlı bir neçə cəsarətli çıxışlarına görə həm fəal millət vəkili ödül vermiş yona. Bunu deməli Gürcüstanın indiki hakimiyyəti sindirə bilmir. Mən təbii ki, onları təklif eləyirəm. Daha yaxşısını siz verin. Sizin millət vəkili bizim qoyduğumuz, soydaşımızın qoyduğu bütün problemlərin əleyhinə çıxış eləyirsə mən ona nə verə bilərəm? Yaxşı bir nümunə göstərin. Və yaxud da bizi Azərbaycan dövləti ilə, Azərbaycan iqtidarı ilə problemli bir təşkilat kimi təbliğ edən böyük düşərgə var. Mən təbii ki, keçmişim, mən Milli Azadlıq Hərəkatından gələn adamam, milli mübarizə olan adamam. Təbii ki, demokratik Azərbaycan uğrundan mübarizə də bu günləri davam eləyir. Amma Borçalı İctimai Cəmiyyəti bu iqtidara müxalifətdə deyil, müxalifət qurumu deyil, bir dövlətçi layihəni həyata keçirən bir qurumdur. Bütün siyasi partiyalarla Azərbaycanda bərabər məsafədə durmağın tərəfdarıyıq. Tədbirlərimizə Yeni Azərbaycan Partiyası da, Müsavat Partiyası da, bir başqası da dəvət olunur. Kim indi özü endirir gəlir, sayır gəlir, biri də gəlmirsə, bu onun problemidir. Amma bizim üçün kiminsə tərəfdarı olmaq anlayışı yoxdur. Amma mənim özəl olaraq fikrimdə, təbii ki, tənqidə meyilliyəm, cəmiyyətimizdə naqisliklər var, tənqid eləyirəm mən bunu zaman-zaman dövr mətbuatda da, amma bunun Borçalı cəmiyyətinin iqtidara qarşı müxalifətdə olması anlamına gəlməsi üçün heç bir əsas yoxdur. Mən maraqlı olan bir şey deyim ki, o tədbir ki, bəyəfəndilərimiz tərk elədilər, Türkiyədən gələn böyük heyət və tək bir heyətdən başqa, o barədə yəqin ki, danışılacaq, hamı tərk elədi, hamı bir yerdə oldu, yekdillik nümayiş olundu, soydaşlarımızdan mütləq əksər ziyalılar bizim heyətlə bir yerdə oldu. Hətta bizim kifayət qədər ümid elədikləri ki, filan kəs gəlib o tədbirdə çıxış eləyə bilər, onlar da çıxış eləmədilər.
Müəyyən mənada bizdən küskün olan da oldu ki, çıxış eləmədilər. Yox, Azərbaycan bayrağına, Türkiyə bayrağına həqarətli olan bir yerdə biz yalı çıxış elə bilmərik. Orada Azərbaycanda son zamanları süni şəkildə və Gürcistan'a da barmağı olan bir alternativ bir qurum formalaşdırırlar. Bizə qətiyyən dəxil olmayan, Borçalı adlı bir qurum, yəni ki, olub dövr mətbuatda var. Onların yalnız fəalları, müəyyən fəalları orada biri sənətçi, biri şehir deməklə, biri nə iləsə çıxış elədilər. O artıq bir sıra mətləblərə cavab verir ki, Azərbaycanda da oynanılan oyunlarda müəyyən mənədə Gürcistanın indiki hakimiyyətinin nəli var? Biz də bəyan edirik ki, biz təməl haqlardan, təməl prinsiplərimizdən heç zaman sapmayacağıq. Yenə də ənənəvi dostluq çağırlarımız yerində olacaq. Bizim təbii ki, fəaliyyət dairəmiz Türkiyənin ayrı-ayrı yerlərinə, borçalılar yaşayan Güney Azərbaycana qədər uzanır. Bu fəaliyyətimiz davam edəcək. Və Gürcistanın dövlətçiliyinin möhkəmlənməsi və ərazi bütövlüyünün təmin istiqamətində lazım gələcəksə borçalı cəmiyyəti ayrıca Gürcistanın yanında olan hərbdirsə hərbi formada, maddidirsə maddi formada, fizikidirsə fiziki formada yanında olacaq. Bu bir mənalı belədir. Amma Gürcistan siyasi hakimiyyəti, dumanist rəhbərliyi bu etdiyi xətanın bədəlini ödəməlidir. Bizim Gürcistandan tələbimiz də budur. Bizim soydaşla bu cür davranılır və biz də görməzliyə vuraq, ayıbdır deyək, filandır deyək, yox elə şey yoxdur. Və günün günorta çağı iki dövlətin, müttəfiq dövlətin bayrağını indirmək cəsarətində bulunlarsa, deməli bu hakimiyyət qorxu mənbəyidir həm də. Gürcistanın indiki hakimiyyətini mən region üçün açıq bunu deyirəm, siyasi girişmə deyil, bir ictimai siyasi fəal adam olaraq deyirəm ki, qorxu mənbələrindən biridir. Və bunu Gürcü xalqı da, soydaşlarımız da bunu fərqində olmalıdırlar. Sonu sayda təşkilər gəlir. Yeniden olmadan ki, elat bundan sonra da kesiləcək. Elbette ben bu cəmiyyətimiz olarak, demişim, istedim bir sədir idare et, kim sizlə münasibət bildirirsiniz. Mən orada da dedim, bak burada deyirəm ki, elat öz tarixin siyasını bundan sonra da həmişə illər boyu həyata keçirəcək. Təşəkkür edirəm, bəyəfəndim. Deməli, mən məlumat üçün deyim ki, TİKA'nın sədri, çox sərt davranış sərgiliyib həmən ərəfədə. Gürcistan nümayəndəsi. TİKA'nın Gürcistan nümayəndəsi və o bayraq məsələsi ilə bağlı Gürcistanın indiki iqtidarı millət vəkili bizim Mahir Dərziyov var ona, o cümlədən Gürcistanın iqtidarına. Gürcistan səfirliyində bizim heyət olub, Türkiyə səfirliyində, daha doğrusu Gürcistanda olan səfirliyində və səfirliyə açıq bir net mesajla kültürə bu cür yanaşmaq olmaz. Təbii ki, diplomatdırlar, amma biz növbəti sənədə, ildə borçalı cəmiyyəti, TİKA və Türkiyə səfirliyi bu mədəniyyətin, bu mədəniyyət tədbirinin yanında olacaqlar deyərək müsahibə də verib. Türkiyənin telekanallarında yayımlanacaq. Bugün Türkiyənin bir sıra mən zənglər alıram. İş adamıdır, güc adamıdır, millət vəkilləridir, narahatdırlar. Və Yeni Şəfəq qəzetəsi var. Kifayət qədər də populyar qəzetlərdən biridir. Və Yeni Şəfəq qəzetində Ömər bəy köşə yazarıdır. Yerində olub hadisə yerində. Kifayət qədər də Ömər ləkəsiz, kifayət qədər də çox ətraflı hadisələri şərh eləyərək bir yazı dərc eləyib köşəsində və bu köşə yazarı da birbaşa Türkiyənin siyasi dairələri tərəfindən yaxından oxunan simalardan biridir. Və Türkiyədə bir neçə proqram da artıq o verilişlər veriləcək. Sadəcə Türkiyənin gündən bugün o çevriliş məsələsi ilə dominantlıq təşkil edildiyi üçün ola bilər ki, gələn həftədən o verilişlər geçsin. Biz yəni artıq burada Türkiyənin, Azərbaycan və Gürcistanın xarici işlər nazirlərinin səviyyəsində də bu məsələyə münasibət gözlənləndi. Mən əgər ki, Türkiyə xarici işlər nazirliyi sorğusu olacaq, Azərbaycan xarici işlər nazirliyi ilə bizim rəsmi müraciətimiz olacaq. Ya sabah ya birinci gün, yəni iş günü olan bir dövrdə bir müraciətimiz olacaq. Ona uyğun olaraq biz bunun diplomatik müstəviyə daşınması, bu ictimai müstəvidən çıxarılması, borçalı cəmiyyətinin də rahat şəkildə öz işi ilə məşğul olmasına şərait yaratmalıdırlar və bu elat bayramı hər hansı şərt daxilində dayandırıla bilməz. Elat Dumanisova olsun, bir 10 gün qabaq, böyük məmnuniyyətlə. Biz də gedək iştirak eləyək, təbrik eləyək, rəqs eləyək, çıxış eləyək, təbrik eləyək, gürcü dilində sağlıq deyək. Mən o durum onların o tədbirində özüm aşıq olmasam, gözəl bir saz havası çalım. Amma bizim tədbirə dəymi, qardaşım? Bu mənim babamın tədbiridir, nənələrimin tədbiridir, əsilimin tədbiridir. Sən bu niyə belə yuxarıdan aşağı baxırsan? Nə baş verdi? Hansı bəyanatları verdik? Sadəcə, əgər soydaşın cıdır keçirirsə,
Bunu sinirə bilmirsən. Güləşirsə sinirə bilmirsən. Şənlənirsə sinirə bilmirsən. Orada durub bayraqlarımız dalğalanır, sənin bayrağın da mərkəzdə olmaq şərtilə sinirə bilmirsən. Mənim loqomda Borçalı İctimai Cəmiyyəti Azərbaycan Ədliyyə Nazirliyinə qeydiyyatdan keçmiş hüquqi şəxsdir. Onu sinirə bilmirsən. İcazə ver, mən də düşünüm. Mən də sənin dünəndən sinirə bilmərəm. Yəni bu müstəviyə daşımasınlar. Gürcüstanın indiki hakimiyyətinə deyirik ki, o müstəviyə daşımasınlar. O müstəviyə daşımaq Gürcüstanın da milli maraqlarına, Azərbaycanın da milli maraqlarına uyğun deyil. Və biz də media sizlərdən bir xahişimiz var. Təbii ki, haqqın yanında olmaq hər zaman elə olub. Mən açığı çox bu yaxınlarda sizin bayram oldu. Öyle belə təbrik elədik dövr mətbuat vasitəsilə. Amma mən qürurla deyə bilərəm ki, Azərbaycan mətbuatı kifayət qədər yol qət eləyib. Haqqını, nahaqqı görə bilirlər. Oyun ola bilmirlər, alet ola bilmirlər. Hətta kimlərin himayə eləməsinin nasıl olmayaraq, Borçalı İctimai Cəmiyyətinin ana xəttinə xələl gətirəcək işləri görmürlər. Görən bir iki sayt var. Baxarsan ki, saytı açarsan ki, məsələn 50 dənə yazı varsa 50-si də mənə həsr olunur. Yəni o sayt deyil, o artıq ayrı bir şeydir. O ayrı bir şey. Su istifadədir, Zərdabinin ruhuna hörmətsizlikdir, Məmməd Əmin Rəsulzadənin, Şir Məmməd Hüseynovun şəxsiyyətinə hörmətsizlikdir. Bu adamlar üçün o. Amma sizlərə təşəkkür edirəm ki, bundan sonra da düzün yanında olaq, dürüstün yanında olaq, əl-ələ verək. Ona görə ki, Borçalı layihəsi özəl olaraq bir qurumun layihəsi deyil, millətimizin layihəsidir, toplumun layihəsidir. Həyəcanlar olur, planlar olur, ciddi şəkildə problemlər var. Bu problemləri çözmək üçün dövlətimizin yanında olmaq istəyirik, dövlətimiz də bu cəmiyyətin yanında olmasını istəyirik və yenə deyirəm, bunun müxalifət iqtidar məsələsi yoxdur, ümummilli məsələdir və ümummilli məsələdə də mən dövlət başçısına da, digər qurumlarımıza da, diaspora komitəsinə də, hər birinə bu məsələdə daha prinsipal və daha aydın əməkdaşlıq modeli təklif eləyirik və bu modelin üzərində düşünmələrini arzuluyuruq. Bayrağın, deyəsən, indi bizim burada fotoslayd imkanları olmadı. O, xüsusi qaldırıcı kranla gürcülər çıxarılıb, bayrağı götürüb aşağı atıblar. Və bu, buradan da birbaşa. Amma Azərbaycan... Bayrağı biz taxdıq, çox üzrük. Bayrağı biz taxdıq. Biz taxmışıq. Amma bayrağı onlar götürdülər. Bayrağı bizimkilər taxır. Onu da deyim ki, onu taxan oğlan 2009-cu ildə mənim böyük qardaşımdır. Mühəndisdir. Əziyyətini çəkir. Heç zamanda ekranda düşmür. Hamının adı çəkir, onun adı çəkir. Bayrağın götürülməsi. Bayraq artıq burada götürülür. Amma Azərbaycan bayrağı tək orada qalmasına isə bizim dostlarımız götürürlər onu. Təbii ki, bizim orada prinsipəl məqam var. Türkiyə dost dövlət, qardaş dövlətin bayrağı enən yerdə Azərbaycan bayrağının orada dalğalanması absurdur. 3 dənə bağ Gürcüstan bayrağıdır. Bir dənə də Dumanisinin emblemidir ortada. Bu da format, bu da səhnə, bunun Elat bayramına aidiyyəti yoxdur. Amma yenə də gürcülərin öz adlarına, öz mədəniyyətlərinə, hər hansı bayramını alqışlayırıq. Biz də onların yanındayıq. Dəvət olarsa böyük məmnuniyyətlə iştirak edirik, paylı püşü gedərik, sevinərik, gürcülərin bir yerdə olaraq. Əksinə bizim Elat bayramı hər zaman çağırışımız olub. Azər Gürcüstanda yaşayan bütün milli azlıqların görüşmə bayramı olsun, bayramlaşma bayramı olsun, əl tutma bayramı olsun, yallılarımız bütün xalqlar bir yerdə millətindən, irqindən asılı olmayaraq Gürcüstanı sevən millətləri dəvət edirik. Zaman-zaman o istiqamətdə təşəbbüslər də olur, amma Gürcüstan rəsmi səviyyədə buna bir ciddi şəkildə zərbə vurur və o zərbə də mənə elə gəlir ki, biz ağrısız olaraq nə Gürcüstan dövlətinə dəymədən, Azərbaycan-Gürcüstan dostluğuna dəymədən önləmək gücündəyik. Elat bayramı da olacaq. Bu başdan mən yenə də sizi təbrik edirəm, amma təbii ki, bir mümbit şərait yetişəcəyi təqdirdə bir zamanda ola da bilər, amma bu ilki Elat bayramı bu səbəbdən baş tutmadı. Amma bizim növbəti Elat bayramımız hökmən olacaq. Mən gəlir ki, Azərbaycan rəsmiləri də, sizlər də bu işə, bu layihəyə dəstək verəcəksiniz.